Ermənistan silahlı qüvvələri bu gün də cəbhənin tərtər istiqamətində təxribatlarını davam elətdirir. Artıq 13-cü gündür ki, erməni hərbi birləşmələri tərtər şəhərin mərkəzi olmaqla kəndlərini intensiv olaraq artilleriya qurğularından atəş açır. Xüsusilə rayonun bu gün daha çox atəşə məruz qalan Qapanlı, Qazyan kəndləri oldu ki, burada çoxlu sayda fərdi yaşayış evinə ziyan dəyib. Bundan başqa tərtər şəhər ərazisinə də çoxlu sayda mərmi düşüb. Rayon icra hakimiyyətinin operativ qərargahından aldığımız məlumata görə bu saata qədər rayon ərazisinə 450-dən çox top və qırah mərmisi düşüb. Nəticədə insanların mülkiyyətinə, fərdi yaşayış evlərinə, malqarasına, o cümlədən ticarət obyektlərinə ciddi ziyan dəyib. Hələlik bizdən bu qədər. Biz Tərtərdən öz müşahidələrimizi davam elətdiririk. Növbəti buraxılışlarda da Tərtərdə düşmən təxribatının törətdiyi çətinliklər və gərginliklər barədə tamaşaçılarımızı xəbərdar etməyə çalışacağıq.